Aydın xan müəllim, son dövrlər Azərbaycan Gənclər Fondunun gördüyü işlər nədən ibarətdir və son dövrlər görürük ki, gənclərlə bağlı vəziyyət heç də ürək açan tərəfə getmir. İstər siyasi baxımdan, istər dini nöqtəyi nəzərdən bir qədər problemli məsələlər ortaya çıxır. Ümumiyyətlə, siz bir qeyri-hökumət təşkilatının rəhbəri kimi bu istiqamətdə hansı addımlar atmışsınız və ümumiyyətlə, digər qeydi sədrlərinin işləri nədən ibarətdir? Bildiyiniz kimi, Azərbaycanda QİT-lərə, xüsusən də gənclər təşkilatlarına müxtəlif dövlət təşkilatları tərəfindən qrantlar ayrılır və bu dövlət təşkilatlarının içində əvvəl prezidentin yanında, indi isə müstəqil hüquqi şəxs olan Azərbaycan Gənclər Fondu bu dövlətdən maliyyələşir, publik şəxs olaraq gənclər təşkilatlarının müxtəlif layihələrini maliyyələşdirir. Burada yalnız gənclər təşkilatlarının layihələri deyil, həm də xaricdə təhsil alan gənclərin təhsil haqlarının ödənilməsi, xaricdə müxtəlif tədbirlərə gedən gənclərin yol pulu və orada yaşayış xərclərinin ödənilməsi, eyni zamanda gənclər ictimai birliklərinin müxtəlif yöndə istiqamətdə layihələrin maliyyələşdirilməsi nəzərdə tutulur və artıq birinci qrant müsabiqəsində bizim Yeni Yazılı və Sənətçilər İctimai Birliyi də Azərbaycan Gənclər Fondunun xətti ilə çox maraqlı bir layihənin, yəni intellektual gənc əskər, qısaca adını belə demək mümkünsə, bu layihəni təqdim etdi və kiçik də olsa bir maliyyə dəstəyi bunun üçün ala bildi. Əsas məqsədimiz Azərbaycanda ədəbiyyatda vətənpərvərlik və eyni zamanda gənclərin, xüsusən də yeni nəsil nümayəndələrinin, o cümlədə yuxarı sinif şagirdlərinin əskəri xidmətdə getməyə təşviq etmək, lazım gələndə Qarabağ uğrunda vuruşlarda ikinliyi göstərməyi təbliğ etmək, eyni zamanda vətənpərvərlik və hərbi vətənpərvərlik mövzusunda Azərbaycan yazıçılarının əsərlərindən ibarət kağız formada toplu çap etmək və 30-a yaxın elektron kitabı kitabxana net portalının xüsusi e-bölümündə yerləşdirməkdir. Layihələr həyata keçirirsiniz, sözsüz ki, bu sahənin problemlərini də araşdırırsınız. Məsələn, bugün xaricdə təhsil alan tələbələrin bir çoxları ölkəyə qayıtmaqdan maraqlı deyil. Eyni zamanda da Avropanın bir sıra dövlətlərində bizim kifayət qədər savadlı gənclərimiz var ki, sığınacaq alıblar. Bəs necə düşünürsünüz? Bu cür gəncləri itirmək bizə gələcəkdə hansı problemlər yaradacaq? Əslində, beyin axını son illərdə müxtəlif bizim kimi balaca ölkələrin böyük problemlərinə çevrilib. Bilirsiniz ki, Amerika Birləşmiş Ştatlarında ilk əvvəl beyin ixracatı ilə məşğul oldular və onlar çox tez bunu qəbul etdilər. Amerika ümumiyyətlə Birləşmiş Ştatlar və Kanada bildiyiniz kimi gənc dövlət sayılır və orada həmişə insan kapitalına böyük ehtiyac olub və ümumiyyətlə insan cəmiyyətinin sosial rifahı və iqtisadi inkişafı yüksəldikcə orada insanların kütləşməsi problemi gedir və yeni qana ehtiyac olur, yeni intellektuallara ehtiyac olur və orada müxtəlif vadilər adı altında texniki parklar yaradıldı və müxtəlif ölkələrdən gənc mütəxəssislər olub dəvət edildi. Ən axırıncı bu prosesə qoşulan Avropa ölkələri və Almaniya oldu. İndi Almaniyanın özündə hər il 100 minə yaxın bir kvota qoyulub ki, müxtəlif ölkələrdən mütəxəssislər, xüsusən də IT və kompüter mühəndisliyi ilə məşğul olan gənclər ora dəvət olunur ki, gəlsinlər, işləsinlər, öz bacarıqlarını orada nümayiş etdirsinlər. Son illər Azərbaycanda İKT ilə bağlı çox yüksək səviyyədə müəyyən layihələr həyata keçirilsə də, burada elektron hökumət, elektron dövlət, asan xidməti və s. Amma fikir verdiksə, müəyyən problemlər yaradıldı. Nədir o problemlər? Gənclər özlərinə yeni startaplarla iş yerləri yaratsalar da, amma beynəlxalq aləmdə bir iqtisadi eniş oldu. Bu iqtisadi eniş Azərbaycana da təsir elədi. Ona görə də gənclərimizi xarici ölkələrə tutması çox sürətlənməyə başladı. İndi Yaponiyadan tutmuş Koreyaya qədər, Avropanın bir çox ölkələrindən tutmuş Türkiyəyə qədər və Amerika Birləşmiş Ştatları, Kanadaya qədər Azərbaycanlı gənc intellektuallar beyin axını formasında da olmasa yeni iş yerləri yaradırlar və orada öz bacarıqlarını nümayiş etdirirlər. Bu normal haldır. Çünki biz açıq dünyada yaşayırıq və əgər balaca ölkələrdə özünə bazar görməyən startaplar öz məhsullarını burada sata bilmirlərsə, sözsüz ki, dünyanın nəhəng ölkələrinə gedirlər və dünyanı idarə edə biləcək işlərlə məşğul olurlar. O gündən Azərbaycanlılar da bu prosesdə iştirak edirlər və buna sevinmək lazımdır. Və sonuncu sualımız, beyin axınından danışdınız. Hazır ki, gənclərlə bağlı yürüdülən siyasət nəyə xidmət edir? Ölkəni tərk etmiş gənclərin yenidən geri qaytarılması və ya digər ölkələrdən Azərbaycanın beyin axınının təmin edilməsi? Azərbaycan qeyd etdiyim kimi, yəni biz 55 milyonlu dünya azərbaycanlıları olsaq da, amma Şimali Azərbaycan kiçik bir ölkədir və burada həm bazar kiçikdir, həm
iqtisadiyyatın ixracat yönümlü olması biraz çətindir. Ona görə də Azərbaycanda ümumiyyətlə insan resursuna kapital qoyulur və Cənab Prezident 2007-ci ildə biz gəncə təşkilatlarla görüşdüyü zaman dedi ki, mən bilirəm ki, biz xaricdə oxuyan tələbələrimizlə bağlı dövlət təhsil proqramını həyata keçirdik, onları maliyyələşdiririk və bilirik ki, xarici müxtəlif nüfuzlu universitetlərinə gedən bu tələbələrin çoxu Azərbaycana qayıtmasa da, çünki o ölkələrdə məvacib böyüdür, amma onlar Azərbaycanın səfirləridir. Bu baxımdan Azərbaycanda müxtəlif dövlət proqramları yerinə yetirilir və biz əslində gənc intellektuallar olaraq 60% bizdə bilirik ki, gənclərdir. Bunların xarici getməsini təşviq etməliyik. Orada qoy iş yerlərini qursunlar və lazım olanda təyyarədir, yəni 6 saatda Amerikadan bura uçmaq mümkündür. Ona görə də gənclərin qarşısını almaq olmaz. Keçmişdə bax sənin özünü götürək, yadındadırsa kətdən çıxmaq istəyəndə ailən qoymurdu ki, getmə, kətdə qal, düzdürmü? Əgər kətdə qalsaydı bu qədər tanına bilərdinmi? Və yaxud mənim özüm və digərləri çıxmaq lazımdır. İndi bizim o qədər imkanımız oldu. Biz rus dilini bilirdik. Rusiyaya, keçmiş MDB ölkələrinə, mümkün MDB ölkələrinə, Azərbaycana gəldi. Amma bizim övladlarımızın ingilis dili vasitəsilə dünyaya çıxma imkanı var və qoy çıxsınlar, onların qarşısında almamalıyıq biz.